daha mühim faktörden biri bizim xalqlarımız da öz rəhbərliyinin fikrini bölüşür və Bakının müxtəlif hissələrinə Pakistan bayraqları görə bilərsiniz. Bu, 2-ci Qarabağ müharibəsi dövründə asılmış bayraqlar idi və 2 il yarım bundan öncə müharibə başa çatsa da hələ də bu Pakistan bayraqları dalğalanır. Bu, xalqın münasibətidir və eyni münasibəti də biz Pakistan xalqından görürük. Cənab Başnazir, bir daha sizə təşəkkür edəm səfərə gəldiyinizə görə. Mən hər zaman sizinlə görüşlərimizi məmnunluqla xatırlayıram və biz bütün məsələləri müzakirə edirik. Eyni zamanda Pakistan xalqını da təbrik etmək istəyirəm ki, sizin kimi böyük təcrübə və siyasi baxışlara malik olan insanı hakimiyyətə gətirib və siz ölkənizin inkişafına bağlı olan insansınız və onun müstəqilliyini gücləndirmək üçün səy göstərirsiniz və sizin rəhbərliyiniz altında əminəm ki, Pakistan, qardaş Pakistan xalqı daha da böyük yüksəklərə nailiyyətlər əldə edəcəkdir. Sizə və xalqınıza firavanlıq, xoşbəxtlik və sülh arzu edirəm. Təşəkkür edirəm.